Əziz həmvətənlər, sizi qarşıdan gələn yeni il və 31 dekabr Dünya Azərbaycanlıların Həmrəylik Günü münasibəti ilə səmimi qəlbdən təbrik edirik. Xalqımıza səadət, xoşbəxtlik və uğurluq arzulayırıq. Bütün Azərbaycanlılara növbəti illərdə də dövlətimizin ətrafında daha sıx birliyə və həmrəylik nail olmalıdır. Müstəqil dövlətimizin mənəfələrin qorunması və beynəlxalq nüfuzunun artırılması işində yorulmaz fəaliyyət göstərməyə arzu edirik. Salam əziz dostlar, hörmətli həmvətənlər. Azərbaycan tarixində özünə məxsus bayramlardan olan Dünya Azərbaycanlıların Həmrəylik Günü münasibətilə sizləri, bütün Azərbaycanlıları, Azərbaycan millətini, 50 milyon Azərbaycanlını bu bayram münasibəti ilə Moskvadan səsləyib təbrik edirik. Vətənimiz, dövlətçiliyimiz və dövlətçiliyimiz naminə Rusiyalı gənclər olaraq hər zaman Azərbaycançılıq uğrunda döyüşməyə, vətənimizin xoş gününə öz töhfəmizi verməyə hazırıq. Və o günlər olsun, vətənimizin ən əziz bayramını Şuşada, Xankənddə, Qarabağda qeyd. Bayramınız mübarək olsun, əziz həmvətənlər. Azərbaycan Mədəniyyəti İnkişaf və İntibah Fondu adından Azərbaycan Slavyan Gəncləri Assosiasiyasının Rusiya nümayəndəliyi adından sizləri təbrik edirik. Bayramınız mübarək. Türkiye'mizin 3. büyük şehri olan İzmir'den, Ege'den, İzmir'in Saat Kulesi altından Azerbaycan Kadınları Kültür Merkezi Derneği'ne beraberiz. Burada Azerbaycan Kadınları Derneği Başkanımız Azerbaycan'da yılbaşını tebrik edecek başkanımızla beraberiz. Əziz həmvətənlərim, sizi Dünya Azərbaycanlıları Həmrəylik Günü münasibətilə ürəkdən təbrik edirəm. Yeni iliniz mübarək olsun. İzmir'dən sizə qucaq dolusu salamlar göndərirəm. Bayramınız mübarək olsun. yeni iliniz mübarək! Salamlar. Bütün Azərbaycanlıları Həmrəylik Günü münasibəti ilə təbrik edirik. Güc birlikdədir. Biri, 31 dekabr Dünya Azərbaycanlıların Həmrəylik Günü yeni il münasibətilə diasporamız adından, iki topağından təbrik edirik. O gün olsun, bu ötən günümüzü Qarabağda qeyd edirik. Bayramımız mübarək. İlk öncə dünyadakı milyonlarla Azərbaycanlı salamlayıram. Öz adımızdan, Polşadakı Azərbaycan diasporunun adından qarşıdan gələn dünya Azərbaycanlılarının Həmrəylik Günü münasibətilə təbrik edirəm və onları bir olmağa, həmrəy olmağa çağırıram. Bayramınız mübarək. Салам Баку, Университет иностранных языков города Кишинев. Хотим поздравить всех преподавателей, всех студентов университета иностранных языков с Днем Солидарности и всех азербайджанцев мира с наступающим 2015 году. Поздравляю преподавателей, студентов Университета иностранных языков с праздником Днем Солидарности, азербайджанского мира с новым 2015 годом. Salam Azərbaycan! Sizlərin hər birinizi, hamınızı Azərbaycanın Həmrəylik Günü münasibəti ilə təbrik edirik. İnşallah ki, yeni yılda xalqımızın könlü şən olsun, vücudu sağlam olsun. Dövlətimiz daha da güclənsin, daha da inkişaf etsin. O gün olsun ki, Qarabağ azad olsun. Bayramın mübarək Azərbaycan. Yaşasın Azərbaycan! Azerbaycan Həmrəylik Gününü təbrik edirəm. Mən də Dünya Azərbaycanlıların Həmrəylik Gününü bütün 50 milyondan artıq Azərbaycanlılara təbrik deyirəm. Yeni ili həmçinin təbrik deyərək hamısına can sağlığı, uğurlar və bütün işlərində müvəffəqiyyət arzu edirəm. Ümid edirəm ki, gələn il həm Quzey, həm Güney Azərbaycanımıza uğurlu bir il olsun. İsveçdən Azərbaycan sevgiləri. Yaşasın Azərbaycan!
Hollanddan vətənimiz Azərbaycana və dünyada yaşayan 50 milyonluq Azərbaycan xalqına, Hollandada yaşayan bütün Azərbaycanlılar adından, təşkilatımız Niderland Azərbaycan evi adından salamlarımı çatdırıb. 31 dekabr Azərbaycanlıların həmrəylik günü münasibəti ilə hər birinizi ürəkdən təbrik edirəm. Hər birimiz həmrəy olub, bayrağımızı Şuşadan, Xan kəndindən dalğalandırmalıyıq. Çünki bizim gücümüz birliyimizdədir. Hər birinizə yeni ildə uğurlar arzulayıram. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan xalqı. Mən fəxr edirəm ki, mən Azərbaycanlıyam. Təbriklər Azərbaycan. Gürcüstandan salamlar. Biz də Gürcüstanda yaşayan Azərbaycanlılar olaraq bütün dünya Azərbaycanlıların həmrəylik bayramı münasibəti ilə təbrik edirik. Bayramımız mübarək. Salam, mən Şimal Simantur, bütün Azərbaycan xalqını dünyanın Azərbaycandan həmrəylik günü münasibəti ilə təbrik edirəm. Bu müqəddəs torpaqda, bu müqəddəs yerdə, Yerusəlimdə bütün Azərbaycan xalqına arzum odur ki, tezliklə Qarabağda bayram keçirsinlər, gözəl bayramlar. Sağ olun. Уважаемые азербайджанцы всего мира, от лица всего казахского народа хотела бы поздравить с Днем Солидарности и пожелать мира, согласия и добра. Biz də Qazaxstanda yaşayan bütün Azərbaycan gənclərinin adından təbriklərə qoşuluruq. Və onu da qeyd edək ki, bizim gücümüz həqiqətən də birlikdədir. Gəlin bunu unutmayaq. Bayramınız mübarək! Kipirdə təhsil alan və yaşayan Azərbaycanlılar adından Azərbaycan xalqını 31 dekabr Dünya Azərbaycanlıları Həmrəylik günü münasibəti ilə təbrik edirik. Vadil, Çində yaşayan bütün Azərbaycanlıların adından Dünya Azərbaycanlılarının Həmrəylik gününü təbrik edirəm. Həmişə müstəqil və həmrəy olan. Mən Leyla Rəsulzadə, Çində olan bütün Azərbaycanlıların adından Dünya Azərbaycanlıların Həmrəylik gününü təbrik edir. Həmişə həmrəy olmağı və müstəqil olmağı arzulayıram. Güc birlikdədir. Biz Litvada yaşayan Azərbaycanlı Gənclər Təşkilatı olaraq Dünya Azərbaycanlı Həmrəylik günü münasibəti ilə dünyaya səfərlənmiş 50 milyon Azərbaycanlı təbrik edir və yeni ildə daha da həmrəy olmağı arzulayır. Atdığımız hər adımı vətənimizin inkişafı, xalqımızın rifahı üçün və bu yolda bütün işlərimizdə uğur qazanmağı arzulayırıq. Dünyadakı bütün Azərbaycana sülh, xoşbəxtlik və dostluq arzulayırıq. Dilər, məsafələr bizlərə ayrılmır. Qəlbimiz həmişə Azərbaycanımız üçün döyülür. Biz Litvadayıq. Dünya Azərbaycanlıların Həmrəylik günü münasibəti ilə mən Sırac İmranoğlu Malezyanın Kuala Lumpur şəhərindən təbrik edirəm. İtalyanın gözəl gülşərindən olan Florensiya şəhərindən salamlar və biz İtaliyadakı Azərbaycanlılar adından xalqımızı Dünya Azərbaycanlıların Həmrəylik günü münasibəti ilə təbrik edir və xalqımıza uğurlar, möhkəm can sağlığı və mehribançılıq arzu edirik. İnşallah bu bayramı Can Qarabağda kutlayaq. İnşallah, amin. Bugün dekabr 31-i Dünya Azərbaycanlıların Həmrəylik günü münasibəti ilə İstanbul'da təhsil olan Azərbaycanlı tələbələr adından dünyanın dört bir tərəfində yaşayan milyonlarla soydaşımızı həmrəylik, həmfikir və dayanışma günü münasibəti ilə ürəkdən təbrik edirik. Qoy həmrəyliyimiz əbədi olsun. Bayramı mübarək Azərbaycan. Frankfurt Main şəhərindən. Biz Frankfurt Main Azərbaycan gəncləri adından bütün dünya Azərbaycanlılarının Həmrəylik günü münasibəti ilə ürəkdən təbrik edirik. Arzumuz olur ki, inşallah gələn il həmrəliyimizi Qarabağımızda qeyd edirik. Kardeş olan dünyası sen, anamın anası sana Azerbaycan.